demokratik cəmiyyət uğrunda müqavimət hərəkatı ölkədə seçki qanunvericili islahatının əsas istiqamətlərini hazırlayıb. Cümə günü Beynəlxalq Mətbuat Mərkəzində keçirilən debatlarda Aydınlar Partiyasının sədri Qulam Zeynəlbəyli onları təqdim edib. Təkliflər parlament seçkilərində proporsional və majoritar seçki sistemlərinin bərabər əsaslarla tətbiqini nəzərdə tutur. Deputatların yarısının partiya siyasi, digər yarısının isə majoritar sistem üzrə seçilməsi, həmçinin seçki komissiyalarının formalaşdırılmasının dəyişdirilməsi təklif olunur. Əsasən seçki komissiyalarının seçkilərdə iştirak edən siyasi partiyaların irəli sürdüyü namizədlər arasından püşkatma yolunda formalaşdırılması, dairə və məntəqə seçki komissiyaların rəhbərlərinin püşkatma yolunda müəyyənləşməsi nəzərdə tutulur. Seçki komissiyalarının formalaşdırılması ilə bağlı hazırki qaydalar praktikada ona gətirib çıxarır ki, onların fəaliyyəti hökumətin nəzarətinə keçir. Qulam Hüseyn Əlbəyli bildirib ki, seçkilərdə namizədlərin qeydiyyat prosedurunun sadələşdirilməsi, namizədlərin qeydiyyatının ləğv olunması imkanlarının istinad edilməsi, bir seçkinin bir neçə namizədin xeyrinə imza atmasına icazə verilməsi, müşahidəçilərin təqdim etdikləri materialların qanuni sübut kimi tanınması, seçki qabağı təşviqat üçün bütün namizədlərə bərabər imkanların yaradılması, elektron səs vermə sisteminin tətbiqi təklif olunur. Həmçinin şikayət prosedurlarının sadələşdirilməsi, qeyri-hökumət təşkilatları nümayəndələrindən ibarət apellyasiya instansiyasının yaradılması, məhkəmələrə birbaşa şikayət hüququnun olması nəzərdə tutulur. Elektron səs vermə sisteminə keçirilən tədbirlər, yəni texniki cəhətdən bu mümkündür. O cümlədən səslərin hesablanması və seçkilərin nəticələrinin müəyyən olunması da elektron qaydada, elektron qurulan vasitəsilə texniki cəhətdən bu da mümkündür. Səsi verirsən, elektron qurulu qeyd olunur. Təbii ki, bu seçilmənin nəticələrinin insan ağırlığından asılılığını xeyri azaldır, başqa bir problem ola bilər. Yəni, elektron qurulara müdaxilat da ola bilər. O da hesab edir ki, seçki komissiyaların müşahidəsindən imkan verilir. Və də prinsipial yeniliklərdən bir də bundan ibarətdir ki, biz seçki şikayətlərinə baxılması üçün İndiki qaydanın tam dəyişdirilməsini vətəndaş cəmiyyəti üsullarının daha dəyərlisə seçki sahəsində ixtisaslaşan qeydlərin irəli sürdüyü müstəqil bir müşahidəsindən ibarət bir apellyasiya instansiyası var. Müzakirələr zamanı belə fikirdə səslənib ki, məsələ təkliflərin hazırlanmasında yox, onların reallaşmasındadır. Müxalifət bundan əvvəl də seçki islahatını təqdim edib, lakin hakimiyyət qanunvericiliyi daha da sərtləşdirib. Qeyd edək ki, Demokratik Cəmiyyət Uğrunda Müqavimət Hərəkatı bu ilin yanvarında klassik Azərbaycan Xalq Cəbhəsi, Açıq Cəmiyyət, Azadlıq, Aydınlar, Liberal Demokrat Partiyaları və bir sıra qeyri-hökumət təşkilatları tərəfindən yaradılıb.